Kimi dindirirsen mingile yedir. Eller ataylardan üzülür kardeş. Kişinin menliği, kişili yadı, ihtiyac eliyle ezilir kardeş. Kalmayıp zerrece ne hak, edalet. Pozulup dünyada nizam, etalet. İnsanlık mehvolup, artıp hegaret. Düzlüğü elde çırağ gezilir kardeş. Külüstan yurdumu bürüyüp alak. Üzüntü, sıkıntı, dert galak. Hamı birbirine gelir badalak. Etibar amba an azalır kardeş. Adam xeyir şerden kenarda kalır. Ünsiyet kesilir, söhbət qısalır. Pulsuzluk üzündən get-gel azalır. Qohumla, kardeşle küsülür kardeş. Fələk at oynadır fitnə feliylə. Ocağı sönənlər oynar küliylə. Mərdin yollarında namərd əliylə. Nə qədər quyular qazılır kardeş. Dil tapa bilmirik heç özümüzlə. Düşmənlər məhv edir bizləri bizlə. Bizim sinəmizə öz əlimizlə dağlar sıralanır, düzülür qardaş. Bağlar barsız olub dağlar da qarsız. Əziyyət çəkənlər qalıblar varsız. Məqama yetişib namussuz, arsız, tali tərs, baş ayaq yazılır qardaş. Kimi dindirirsən min gilə yedir. Əllər ətəklərdən üzülür qardaş. Kişinin mənliyi, kişilik adı, ehtiyac əli ilə əzilir qardaş. Kişinin mənliyi, kişilik adı, ehtiyac əli ilə əzilir qardaş.